Valensiyalikdən bu qəraəti bir çox din xadimləri, o cümlədən Ayətullah Həsən Təbai Qumuni Fitva 1351 Milad 1972-ci il Ayətullah Milani Ayətullah Milani 1-ci Fitva 1353 Milad 1974 2-ci Fitva 1354 Milad 1974 Ayetullah Allame Gani Esfahani Fitva 1357 Milad 1977 yıl Ayetullah Aliye Namazi Şahrudi Fitva 1356 Milad 1977 7. yıl Eləcə də Ayetullah Seyyid Kazım Şəriət Mədari Fitva 1356 Milad 1977-ci il Əli Şəriətinin görüşlərinin iltiqatı, yəni ayrı bir anayətlə qarışıq və Xilaf İslam deyə onun kitablarının bir çoxunun oxunmasını təhrim etmişlər. 1354-cü 55-ci il Yəni miladın 1975-76-cı illərində Əli Şəriəti Keyhanda çap etdirdiyi ziddi marksizm və farslıq əsasında İraniyyət məqulları ilə Pəhləvi rejiminin bir ölçüdə etimadını cəlb edərkən, başqa yandan Hüseyni Erşadda sünnəti ruhaniyyət yenicilik əleyhdarı deyə təşəyyü Ələvi mövzusunda demiş. İndirə sünnəti, ruhaniyyəti nə deyir burada? Təbiyyiz ki, mortecaha anra, yəni təşəyyü ələvi ra marxism islami ya modernist benamənd və marxist ha və modernist ha anra nohi ertica-i modern ya məzhəb-i modernize. Amma kəsani ki, huşyari anra darən که یک واقعیت را بر اساس خصلت‌های ذاتی آن و با شیوه منطقی تحقیقی بی‌طرفانه علمی بشناسند تمیز دهند نمی توانند این کار کنند که آنچه اکنون در برابر خویش دارند یک حرکت جدید یک ایدئولوژی جدید است بردا گرس جوز دیر اونون ترجمه‌سی من بیده دیم کسیمدر که فارسی‌نن چوخ Farslar yeterli deyir Farsçaları. Deyir, təbiyyidir ki, mürtəcələr geri qalmışlar, bizi İslamın marxistlər, yəni modernist desinlər, marxistlər və modernistlər də bizləri, bizi geri qalmış modernist və ya mütəəssib modern məzhəbi desinlər. Ancaq o ki var, biz bir yeni hərəkət, bir yeni ideoloji yola salmışıq ki, onda İraniyyət və İraniyyət adında farslıq deyə şiəliyə don geydirmək və şiəliyi farslıq nəhvinə müsadə etmək sayılır. Bu görüşlər Tehranda Hüseyin Erşad tərəfindən geniş gənc və cəvan nəsr arasında yayılarmış. Beləliklə, Mehdi Bazırqan başçılıq etdiyi Nəsrət Azadı Məhvəli Hüseyin Erşad vasitəsilə Əli Şəriətinin Şiyəlik adına yazdığı yeni ideoloji ad verdiyi təşəyyü ələvi teorisini topluma aşılar və təzriq edərkən Salman-ı Mücahidin adlı təşkilatın da ideoloji baxımından kadrolaşmasına və böyük kadrolaşmasına böyük xidməti olmuş. İşura yetişmiş ki, Mücahidlər demişlər, bizə də ruhaniyyət lazım deyil, biz xud cəfa olmuşuq, axırında da görürsündü. Özlərinə heç bir şeyi qəbul etmirlər. Bunlar hamısı Əli Şəriətinin şiəliyə verdiyi tövbələrdir. Ki, mücahidlər özləri belə nə İslamiyyətdən odur ki, bəlləri bir şey anlayırlar, nə bir şey. Fəqət farslıq əsasında bir növ quraşdırma təşkilatdırlar. Əli Şəriətinin şiəlik və farslıq deyə təşəyyü ələvi anlayışı şah rejimi əleyhinə silahlı çatışmanı zülmə qarşı yox demək mahiyyəti daşımış. Əli Şəriətinin Paris'te çıxardığı Peyam Mücahid dərgisinin devamı olarak
1358-ci il Sazman Mücahidin Təşkilatının rəsmi orqanının adı da Mücahid olmuş. Demek, bunlar bir-birinə organik rabisindədirlər. Eyni halda ki, iddialı ildə ki, Mücahidlər bugünləri ələfəli kimi çıxmışlar. Xeyr, Mücahidlər Əli Şəriyyətinin məktəbində yetişilmiş Bazarqanın pərverdiləridirlər. Ancaq İslami farslıq üçün, farslıq gözüyle bir dana məzhəbi insan deyil, bir dana fars mədəniyyəti, fars anlayışı ilə özlərini yaşayırlar. Dini de özlərini vəsil eləmişlər. Şiə ruhaniyyə kəsiminin Şiə Əli Şəriyyəti əsərləri əleyhinə yazdığı fitvaları 1358-ci il, yəni milad 1979-cu il inqilabdan sonra İslam İltiqatı Kodaməzd. Bu qarışıq ayrı mədəniyyətlərin qarışması İslam hangisi adlı bir kitab olaraq Tehran'da yayılanmış. O kitabda Əli Şəriyyətinin bir çox kitabları, o cümlədən Peder Mader Mahmud Təhmim adlı kitabının da sünnəti ruhaniyyət tərəfindən oxunmasının xilaf İslam olduğu vurgulanmış. Bu kitabı yayımladıqdan və çap etməkdən hədəf sünnəti və siyasət ilə məşğul olmaq istəməyən ruhaniyyət kəsimini susturmaq olmuş. Yəni bunlar bu kitabı yayınlamaqla istəmə desinlər ki, o ruhaniyyət sünnətidirlər. Onlar geçmişdə bizim ideologumuzu kafir demişler. Bugün nədir ki, nəsil zaman hamısı Rövşən Fikir deyə Əli Şəriyyətinin ideolojisinə müsəllətdilər. Sünnəti ruhaniyyət ya susacaq, ya da öləcəklər. O kitabda Ayetullah Şəriyyət Mədari adresine yazılmış məktub və onun verdiyi cevab da